Balıq kürüsü qiymətli qida məhsulu hesab edilir. Onun tərkibində insan sağlamlığı üçün faydalı maddələr, asan mənimsənilən zülallar, yağlar, vitaminlər, fermentlər, minerallar və digər bioloji aktiv maddələr kompleksi cəmləşir. Orqanizmimizə faydalı olan kürünün təəssüf ki, satışda bəzən saxtalarına rast gəlirik. Bəs saxta olmayan keyfiyyətli kürünü necə müəyyən edək? Ən keyfiyyətlisindən biləcəyik. Saxta kürünün hazırlanmasında əsasən sintetik kimyəvi maddələrdən istifadə olunur. Bir çox hallarda isə dəniz yosunundan, jelatindən və zülal tərkibli olduğu yumurtanın zülalından istifadə edirlər. Həmin rəngi, qoxunu vermək üçün kimyəvi maddələrdən, emulqatordan, aromatizatorlardan istifadə olunur. Belə olan halda həmin qidanı qəbul edərkən saxta kürünü insan orqanizmində, mədə-bağırsaq sistemində, həzm sistemində pozulmalar baş verir. Mütəxəssislər deyir ki, saxta kürlər görünüşündən, iyindən, dadından, təbii kürüdən az fərqlənsə də, onu bəzi xüsusiyyətlərinə görə asanlıqla ayırd etmək olar. Əldə yoxlayan zaman, bəli, əldən qaçır, çox bərk olur, ağızda partlamır. Bəli, o kürlər təbii kürlərdən fərqli olur. O kürlər süni yoldan hazırlanmış, zavodlarda sintetik kürlər olur. Bu süni kürüdür. Bəli. Bu isə təbii kürüdür. Belə baxanda, bax görürsünüz, bunlar dənəcikləri daha böyük, daha bərkdir. Ancaq təbii kürləri götürəndə isə dapa yağmış qanlı daha həll olunandır. Partlayan kürüdür. Bunlar təbii kürlər sayılır. Əgər biz təbii kürünü alırıqsa, alan zaman biz açıq şəraitdə kürəyə baxmalıyıq. Bəli, biz nə alırıq? Bəli, kürüyə baxdıq, kürüyən dadında. Kürüdə acılıq çox olmalı deyil. Əgər kürüdə hiss olunursa, şirinlik varsa, sululuq varsa, bil ki, onun tərkibində konservant var. Həmin o kürüdən əlavə bir dad. Kürünün özünün kürü dadı olmalıdır. Yəni, balıq kimi belə tamı olmalıdır. Digər qoxu, digər tam olmalı deyil. Kürünün saxta olub olmadığını ev şəraitində də yoxlaya bilərik. Belə ki, bir qədər kürü götürüb, içərisində qaynar su olan stəkan əlavə edirik. Qarışdırıb bir qədər gözləyirik. Əgər kürü həll olursa və su şəffaf qalırsa, demək keyfiyyətli. Əgər kürü həll olmursa və su bulanırsa, demək ki, kürü saxtadır. Gördüyünüz kimi, kürü qaynar suda həll olmadı, suyun rəngi isə bulanıq oldu. Demək ki, təcrübə etdiyimiz kürü saxtadır. Unutmayın, kürü alarkən satıldığı məkana da diqqət etmək lazımdır. Bundan başqa kürünü düzgün